Mən hesab edirəm ki, məlum da bəxt dedi, Azərbaycan öz müstəqilini bəyan eləyəndə qeyd eləmişik, biz 18-ci il Xalq Cümhuriyyətinin varisiyik. Hətta ermənilər də öz müstəqillik bəyannaməsində onu qeyd edir ki, 18-ci il Respublikasının varisidir. Əgər varislik prinsipini nəzərə alırsa, onda biz o həmən dövrün torpaq varisi, torpağımız da həmən dövrü prinsipinin əsasında olmalıdır. Yəni, o dövrdə Azərbaycan 114 min kvadrat kilometr ərazisi olub. Hətta xatırlatmaq istəyirəm, prezident çıxışında da onu xüsusilə vurğuladı ki, 70-ci ilə qədər Azərbaycan torpaqları Ermənistanə hədiyyə olub Bolşeviklər tərəfindən. Bu ədalətsizlikdir. Biz bu ədalətsizliyi bərpa etmə haqqımız var. Ya bu razılaşdırma hansı prinsipə, yəni siyasi 18-ci ilin siyasi qərarları əsasında mı olacaq? Yoxsa dövlətlər arasında oturub qarşılıqlı anlaşma prosesi mi olacaq? Yəni bu baxımdan komissiya yaradılıb, hesab edirəm ki, təbiidir ki, əgər tutaq ki, ermənilərin baxışınla baxsa, Paşinyan Azərbaycan 86,6 min kvadrat kilometr ərazisi kimi tanıyıb. Təbiidir ki, onda o həmən 8 kənd Azərbaycanın ərazisindədir. Hətta ermənilər Paşinyanın etdiyi bəyanat əsasında baxsaq. Yəni, burada heç bir şərtdən söhbət gedə bilməz. O ki, qaldı Gədəbəyin dediyiniz kimi başkənd məsələsi, o Azərbaycan tarixi torpaqlarıdır. Biz 18-ci ilin xəritəsinə baxsaq, Sərhəd düz Göyçə gölünün Azərbaycanın ərazisidir. Yəni, bu baxımdan biz, hətta mən bir məsələ xatırlatmaq istəyirəm. Prezident o barədə açıqlama verdi. Dedi, biz 44 günün müharibədən sonra tarixlə yaşamamalıyıq. Biz 30 ilə yaxın ki, Azərbaycan xalqı torpaqların azad olunması uğrunda düşünürdü, mübarizə aparırdı. Biz torpaqları azad elədik. İndi qarşıda yeni hədəflər olmalı. Bu hədəf nədir? Bax, bu məsələ çox maraqlıdır. Mən hesab edirəm, Azərbaycan xalqı Ermənistandan 1988-ci ildə Ermənistandan qovulan soydaşlarımızı geri qayıtma məsələsi hədəfimiz olmalıdır. 18-ci il ərazisi bizim hədəfimiz olmalıdır. Xalq toplumuna, xalqımızın toplumu bu sahədə düşünməlidir və içində yaşatmalıdır. Necə ki, 30 il işğal olunmuş torpaqları içimizdə yaşatdıq. Elə də Göyçəyə, Zəngəzura qayıtmaq arzusunu biz yaşatmalıyıq və yeni doğulan nəsli bu kökdə təbliğ eləmək. Yəni, hədəflərimiz ora olmalıdır. Hədəflərimiz Turan İttifaqını yaratmaq olmalıdır. Yəni, biz keçmişə, yəni 30 il işğal altında yaşadığımız o nəticəsi olaraq qələbəmizi əldə elədik, pasivləşməməliyik. Yəni, pasivləşdə biz geriyə gedəcəyik, məqlub olacaq. Ona görə yeni hədəflər qoymalıyıq, xalqı ona kökləməliyik və ictimai rəydə də 114 min kvadrat kilometr ərazimi bərpa etmək barəsində ictimai şuurda bu təbliğat yetməlidir. O ki, qaldı 86,6 min kvadrat kilometrdə dayanmamalıyıq deyirsiniz. Əlbəttə dayanmamalıyıq. Niyə görə də dayanmalıyıq? Təsəvvür edin, Ermənistan konstitusiyasında nə göstərilir? Türkiyə Ermənistan ərazisidir. Azərbaycan Ermənistan ərazisidir. Hətta 91-ci il mən çıxışımda deyirədim, Almata bəyanlarasında qeyd edir ki, Qarabağ Ermənistan ərazisidir. 1988-ci səhv eləmirsə, Ermənistan Ali Sovetin qərarı var idi. Dağlıq Qarabağ Ermənistan arasında birləşməsi bu barəsində. Bu qərarlar ləğv olunub bu. Xeyr. Ermənistan, erməni dövlət, hətta Sovet dövründən dənizdən dənizə böyük Ermənistan yaratmaq üçün gecə-gündüz təbliğat aparırdı, tutanmadan aparırdı, yalan əsərlər yazırdılar. Bunlar apara bilir. Biz yaxın tariximizdəki prezident də onu il bə il dedi, hansı ildə hansı torpaqlar verilibdir. 70-ci ilə qədər nə qədər torpaqları ermənilərə verilibdir. Bu keçmiş deyil, bu göz qabağındadır. Bu Ermənistan arxivlərində var, Rusiya arxivlərində də var, Azərbaycan arxivlərində də var. O baxımdan biz ictimai toplumu buna kökləməliyik. 114 min kvadrat kilometr ideal olmalıyıq. Çünki ermənilər qorxu içərisində yaşamasa onlar ağlanmayacaqdır. Çünki gecə gündüz, inanın ki, səmimi deyirəm, qərbi arxalarına alaraq, bir də gördük ki, təzədən əks hücuma keçəcəklər. Biz bundan kifayətlənməməliyik. Bəxt edim, biz siyasi gücə əldə eləməliyik. Çünki biz qərbin siyasi təzyiqlərinə duruş gətirmək üçün mütləq şəkildə Turan İttifaqını yaradıb və qərbin təzyiqinə əşir, Turan İttifaqının qalxanı ilə ortaya çıxmalıyıq. Turan İttifaqı yeni sivilizasiya deməkdir. Bəşəriyyət üçün lazım olan sivilizasiya, tək Azərbaycan üçün də deyil. Bu Türkiyənin regional gücdən qlobal gücə çevrilmək üçün, Azərbaycanın regional gücdən qlobal gücə çevrilmək üçün mütləq şəkildə Turan İttifaqı yaradılmalıdır. Siyasi güc əldə edikdən sonra onun arxasında iqtisadi güc də olacaq, hərbi güc də olacaq. Çünki tarixən ermənilər böyük dövlətlərinin əlində alətə çevrilib və maşa kimi istifadə olunubdur.
Bu baxımdan bugün Qərbin əlinə alətə çevrilib. Azərbaycan Cənubi Qafqaza keçmək üçün Cənubi Qafqazın aparıcı dövləti olan Azərbaycana təzyiq edirlər. O baxımdan təbii ki sülh sazişindən söhbət gedirsə, mən hesab edirəm sülh sazişi heç bizə lazım deyil. Ümumiyyətlə sülh sazişinin əldə edilməsinə mən bir qədər inamım yoxdur. Birincisi bunu Qərbdə istəmir. İkinci, burada bir məqam var. Ümumiyyətlə inamınız yoxdur ki, yaxın gələcəkdə. Yaxın gələcəkdə. Niyə görə? İzah edeyim. Sülh sazişinin təməl prinsipi əsası nədir? Qarşılıqlı ərazi prinsiplərini tanımaq. Biz Ermənistanı hansı ərazi prinsipində tanıyacağıq? Ermənistan bizi hansı ərazi prinsipində tanıyacaq? Biz hesab edirik ki, 1918-ci il xəritəsi gündəmə gəlməli. Bu xəritə üzərində müzakirə gedəcəksə, gec-tez qarşı durma olacaqdır. Bugün formal da olsa, hansısa bir çərçivə altında sənətə qol çəkilsə də belə, gələcəkdə ermənilər bu, o sərhədlərin müəyyən edilməsi və dəqiqləşdirilməsi prosesində özlərinə götürdükləri yerini yetirməyəndə nə olacaq? Güc tətbiq olunacaq. Necə ki, 10 noyabr sazişinin müddəasını ermənilər könüllü mü icra elədi? Hətta o 9-cu maddə hələ icrasız qalıbdır. Öhdəli götürmüşdü silahlı qüvvələrini Azərbaycan ərazisindən çıxaracaq. Çıxartdı mı? Xeyr. Antiterror əməliyyatından sonra çıxartdı. Yəni, ermənilər həmişə gücü görməsə hesablaşmayacaq. O baxımdan biz gücümüzü ortaya qoymalıyıq. Eyni zamanda ictimai şuurumuzda 114 min kvadrat kilometri əraziyin iddiasını ortaya qoymalı. Bu təbliğat gecə-gündüz olmalıdır. Ermənistandan qovulan soydaşlarımızın geri qaydırılması siyasəti başlamalıdır. Bu artıq beynəlxalq müstəvilərdə də bu müzakirə predmeti olmalıdır. Yəni biz bununla dayanmamalıyıq. Yəni hədəfi belə maksimum hədəfi qoymalıyıq ki, nəsə əldə edə bilək.